Bura Azərbaycandır. Bakı vaxtı ilə saat 20:00. Azərbaycan televiziyasının efirində Astı və xəbər izləyirsiniz. Xəbərlərin 20 buraxılışını Samirə Mustafayeva təqdim edir. Hər vaxtınız xeyir olsun, hörmətlə dəyərli izləyicilərimiz. ATV xəbəri izləyirsiniz. Studiyada Samirə Mustafayevadır. Bugün xalqımızın xilaskar oğlu Heydər Əliyevin anadan olmasının 99-cu il dönümü günündə Prezident İlham Əliyev, birinci xanım Mehriban Əliyeva və ailə üzvləri Fəxri Xiyabanda ümummilli liderin məzarını ziyarət ediblər. Xalq yalnız sevdiklerini yadda saxlayır ve yaşadır. Ümummilli lider Heydər Əliyev misilsiz xidmətlərinə görə her zaman vətəni, xalqı üçün əziz olarak qalacaq. Çünkü bu böyük insan öz əməlləriyle hələ sağlığındayken tarixin yaddaşında əbədləşmiş böyük Azərbaycanlıdır. Mənim həyat amalım yalnız bütün varlığım qədər sevdiyim Azərbaycan xalqına, dövlətçiliyimizə, ölkəmizin iqtisadi, siyasi, mədəni inkişafına xidmət olub deyən Heydər Əliyev bütün mənalı ömrü boyu qüdrətli Azərbaycan yaratmaq uğrunda çalışıb. Ulu öndərin yaratdığı və inkişaf etdirdiyi Azərbaycan ordusu, Prezident, Müzəffər Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə torpaqlarımızı düşmən tapdağından azad edib. Xalqımız tarixi hədəflərinə qovuşub. Vətənimiz bütövləşib. Bununla da Şuşasız Qarabağ, Qarabağsız Azərbaycan yoxdur deyən ulu öndərin ən böyük arzularından biri də həyata keçib. Azərbaycanın ərazi bütövlüyü təmin olunub. Prezident İlham Əliyev, birinci xanım Mehriban Əliyeva və ailə üzvləri ulu öndər Heydər Əliyevin məzarını ziyarət etdilər.
Sonra dövlətimizin başçısı, xanımı və ailə üzvləri Ulu Öndərin ömür gün yoldaşı, görkəmli oftalmoloq alim Akademik Zərifə xanım Əliyevanın xatirəsini ehtiramla andılar. Görkəmli dövlət xadimi Əziz Əliyev və görkəmli həkim Tamirlan Əliyevin məzarları da ziyarət olundu. Ümummilli lider Heydər Əliyev xalqımızın qəlbində əbədi məskən salıb. Onun qurduğu dövlət indi qalib dövlətdir və bu dövlətin dəmir yumruğu yeni reallıqlar yaradıb. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva bugün Füzuli rayonuna səfər ediblər. İşğaldan azad edilmiş ərazilərdə bərpa və yenidən qurma prosesi mühüm infrastruktur layihələri ilə müşahidə olunur. Füzuli rayonu ərazisində də bu işlər ardıcıl şəkildə davam etdirilir. XXI əsrin çağırışlarına müvafiq olaraq təhsil sahəsində islahatlar çərçivəsində peşə təhsilinin müasirləşdirilməsi istiqamətində məqsəd yönlü tədbirlər həyata keçirilir. Azərbaycanda peşə təhsilinin inkişaf etdirilməsi prioritet istiqamət kimi müəyyən olunub. Bu sahədə peşəkar tədris prosesinin qurulması, əmək bazarının, o cümlədən işə götürənlərin tələblərinə uyğun ixtisaslar üzrə kadr hazırlığının təmin olunması qarşıda duran əsas vəzifələrdən biridir. Son dövrlər paytaxt Bakı ilə yanaşı bölgələrdə də yeni peşə təhsili müəssisələri qurulur. Bugün təməli qoyulan peşə məktəbi də bu istiqamətdə həyata keçirilən layihələrdən biridir. Məktəb ildə 700-800 nəfər tələbə qəbul etməklə yanaşı, 1000 nəfərə qədər tələbəyə qısa müddətli kurslar və ömür boyu təhsil proqramlarını təmin etmə imkanında olacaq. Bu sayədə həyata keçirilən tədbirlər gənclərin müvafiq peşələrə yiyələnərək məşğulluğunun təmin olunmasına, eləcə də müəssisə və təşkilatların ixtisaslı kadrlarla təminatına əhəmiyyətli təsir göstərir. Bir neçə il öncə Azərbaycanda peşə təhsilinin inkişafı üçün yeni dövlət agentliyi təsis olunub. Peşə təhsilinin inkişafı fondu yaradılıb. Peşə təhsili sahəsində bir sıra normativ hüquqi aktlar hazırlanıb. Peşə təhsili müəssisələrinin birləşdirilməsi və ixtisaslaşmış peşə təhsili mərkəzlərinin yaradılması yolu ilə müasir standartlara cavab verən pilot peşə təhsili müəssisələrinin qurulması yol xəritəsində qarşıya qoyulan mühüm vəzifələrdəndir. Ən müasir standartlar, hətta Azərbaycanda deyərdim, bugün mövcud olan ən yaxşı peşə məktəblərindən, peşə müəssisələrimizdən biri olacaq. İnanırıq ki, bu təhsil müəssisəsinin bu şəhərə, bu bölgəyə köçəcək vətəndaşlarımızın gələcəkdə məşğulluğu, iş tapması və ümumiyyətlə rifahına xidmət edəcək bir müəssisə olacaq. İşğaldan azad olunmuş ərazilər minalardan təmizlənib təhlükəsiz vəziyyətə gətirildikcə, digər quruculuq işləri kimi ekoloji tarazlığın bərpası istiqamətində də addımlar atılır. İşğalçı Ermənistan tərəfindən məhv edilmiş yaşıllıq massivlərinin bərpası məqsədi ilə ağacəkmə tədbirləri davam etdirilir. İşğaldan azad olunan ərazilərdə ekoloji tarazlığın bərpası istiqamətində görülən tədbirlər Füzuli rayonunu da əhatə edir. Son bir ildə Prezident İlham Əliyevin rəhbərliyi ilə aparılan bərpa quruculuq işləri yenidən bu yerlərə həyat verir. Ermənilərin ekoloji sistemə vurduqları zərərin nəticələri aradan qaldırılır. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Füzuli rayonunda yeni yaradılan park kompleksində ağac əkiblər.
işğaldan azad olunan ərazilərdə yaşayacaq insanların tibbi və səhiyyə xidmətlərinin müasir tələblər səviyyəsində təşkili dövlətimizin qarşısında duran vacib məsələlərdən biridir. Bununla bağlı xeyli işlər görülür. Füzuli rayon mərkəzi xəstəxanasının təməlinin qoyulması bunun əyani sübutudur. Əhalinin sağlamlığının qorunması istiqamətində tədbirlər də dövlətin müəyyən etdiyi inkişaf strategiyasının mühüm komponentlərindəndir. Bu baxımdan işğaldan azad edilən ərazilərdə də tibb və səhiyyə xidmətlərinin təşkili üçün qısa müddətdə geniş miqyaslı işlər həyata keçirilir. Təməli qoyulan Füzuli rayon xəstəxanası burada yaşayacaq əhalinin tibbi təminatı və sağlamlığının qorunması istiqamətində mühüm infrastruktur layihələrindən biridir. Ən müasir tibbi avadanlıqlarla təsis ediləcək xəstəxanada müayinə və müalicə işinin aparılması üçün hər cür şərait yaradılacaq. Prezident İlham Əliyevin rəhbərliyi ilə səhiyyə sisteminin təkmilləşdirilməsi, onun maddi-texniki bazasının möhkəmləndirilməsi istiqamətində ardıcıl işlər görülür. Son illərdə ölkəmizdə 750-dən çox tibb müəssisəsi tikilib və ya əsaslı təmir edilib. Bu sahədə aparılan məqsədyönlü islahatlar səhiyyə sisteminin yeni, müasir mərhələyə qədəm qoymasına hər tərəfli zəmin yaradıb. Səhiyyə sahəsinin inkişafı ilə bağlı icra olunan layihələr respublikanın bütün bölgələrini əhatə edir. Yeni tibb müəssisələrinin müasir, son texnoloji yeniliklərə əsaslanan avadanlıq və qurğularla təsis olunması ölkəmizin ümumi inkişafının göstəricisidir. İstər infrastruktur, istər sığorta sisteminin tətbiqi, istərsə də digər inzibati tədbirlər, həm də sosial siyasətdə mühüm yer tutan səhiyyə islahatlarının uğurla və məqsədyönlü şəkildə davam etdirildiyini təsdiqləyir. Sesən çarpayalıq yeni müasir üslubda tikiləcək xəstəxanada həm terapiya şöbəsi, həm ambulator şöbəsi, həmçinin ən müasir avadanlıqlar təşkil olacaqdır. Gələcəkdə ətrafında gigiyena epidemiologiya mərkəzinin tikintisi nəzərdə tutulub, həmçinin təcrid tibbi yardım məntəqəsinin tikintisi nəzərdə tutulub. Burada hemodializ kimi, şura diagnostikası kimi, magnet rezonans demək tomografiya kimi xidmətlər göstəriləcəkdir. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva bugün Şuşa şəhərinə də səfər ediblər. Dövlətimizin başçısına və birinci xanıma Şuşadakı inzibati binada aparılan son tamamlama və binanın ətrafında həyata keçirilən abadlıq işləri barədə məlumat verilib. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Heydər Əliyev fondu tərəfindən Şirin su hamamında Tarzən, bəstəkar və Azərbaycan tarını təkmilləşdirən sənətkar Sadıqcanın evində Mehmandarovlar malikanə kompleksində aparılacaq bərpa işləri ilə tanış olublar. Dövlətimizin başçısı və birinci xanım Şuşa Butik Oteldə və Şuşa Reali Məktəbində həyata keçiriləcək təmir bərpa işləri ilə də tanış olublar. Sonra Prezident İlham Əliyev Şuşa şəhərində Azərişıq Açıq Səhmdar Cəmiyyətinin Şuşa Rəqəmsal İdarəetmə Mərkəzinin açılışında iştirak edib. Daha sonra dövlətimizin başçısı müraciət edib. Bugün Ulu Öndər Heydər Əliyevin anadan olmasının 99-cu il dönümüdür. Bugün Füzuli və Şuşa şəhərinə səfər etmişəm. Keçən il mayın 10-da Naxçıvandaydım. Bugün mayın 10-da isə Qarabağdayam. İşğaldan azad edilmiş Qarabağda. Heydər Əliyev Azərbaycan xalqı qarşısında misilsiz xidmətlər göstərmişdir. Xalqımız üçün ən çətin anlarda xalqın yanında olmuşdur. Azərbaycan xalqını böyük bəlalardan, faciələrdən xilas etmişdir. Heydər Əliyev Azərbaycan dövlətçiliyinin, Azərbaycan dövlətinin banisidir, onun qurucusudur. O öz həyatını xalqa həsr etmişdir. Və onun ən böyük arzusu Qarabağı yenidən azad görmək, ərazi bütövlüyümüzü bərpa etmək. Və öz işi, öz fəaliyyəti ilə dövlət quruculuğu, ordu quruculuğu sahəsində gördüyü işlər nəticəsində dövlətin əsasları qoyuldu və ölkəmiz inkişaf yoluna qədəm qoydu. Əfsuslar olsun ki, atam bu günü görə bilmədi. Onun kimi yüz minlərlə
Azərbaycanlı bu günü görmədən həyatdan getdilər. Biz onların davamçıları, onların işini tamamladıq. Atamın vəsiyyəti yerinə yetirildi və bugün atamın yüz minlərlə bu günü görməyən, həyatdan getmiş insanların, şəhidlərimizin ruhu şaddır. Biz onların ruhunu şad eləmişik. 2003-cü ildə Azərbaycan xalqı ilk dəfə mənə etimad göstərərək bir daha Ulu Öndərin siyasətinə sədaqətini göstərdi. Mən isə öz növbəmdə demişdim ki, əgər xalq etimad göstərərsə, mən prezident kimi Heydər Əliyev yolu ilə gedəcəyəm, bu yoldan dönməyəcəyəm və ölkəmizin ərazi bütövlüyünü bərpa edəcəyəm. Buna and içmişəm və xoşbəxt adamam ki, bu anda sadiq oldum və bugün Qarabağ azaddır. Bugün Qarabağ və Zəngəzurda Azərbaycan bayrağı dalğalanır. Arxamdakı inzibati binanın damında Şuşanın alınmasından sonra Azərbaycan bayrağı qaldırılmışdır və binanın damında Müzəffər Azərbaycan əskərləri Şuşanın azad olunması ilə bağlı mənə raport vermişdir. Bugün mayın 10-da mən yenidən Ulu Öndərin xatirəsinə Azərbaycan xalqının ehtiramını ifadə edərək Azərbaycan xalqını əmin etmək istəyirəm ki, bundan sonra da xalqımızın, dövlətimizin inkişafı üçün, müstəqilimizin möhkəmləndirilməsi üçün əlimdən gələni əsirgəməyəcəyim. Bugün Qarabağ dirçəlir. Bugün Füzulidə və Şuşada bir neçə tədbirdə iştirak eləmişəm. Quruculuq, bərpa işləri sürətlə gedir. Bütün bölgələrdə, bütün azad edilmiş ərazilərdə geniş miqyaslı işlər, abadlı quruculuq, bərpa işləri gedir. Əslində, şəhərlər, kəndlər yenidən qurulur. Çünki işğal dövründə düşmən bütün şəhər kəndlərimizi yerlə yeksən etmişdir. Bütün tarixi abidələrimizi dağıtmışdır və Şuşa kimi Qarabağın, bölgənin, Qafqazın incisi olan şəhəri bərbad hala qoymuşdur. Biz bu torpaqların sahibləri qayıtmışıq və artıq bu torpaq və bu səma bunu görür. Görür ki, hər gün inkişafla bağlı bir addım dağıtılır. Hər gün bir daş daş üstə qoyulur. Biz bütün azad edilmiş torpaqları bərpa edəcəyik, bərpa edirik və bugün mayın 10-da mən mütləq burada olmalıydım. Ulu Öndərin xatirəsinə öz ehtiramımı və Azərbaycan xalqının ehtiramını buradan ifadə etməliydim və bir daha deməliydim ki, biz bu torpaqlara, doğma torpaqlarımıza əbədi qayıtmışıq və burada əbədi yaşayacağıq. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Hörmətli tamaşaçılar, Prezident İlham Əliyev və Birinci Xanım Mehriban Əliyevanın Şuşa şəhərinə səfərindən hazırlanan geniş reportaja bugünkü proqramımızda baxa bilərsiniz. Birinci vitse-prezident Mehriban Əliyeva ümummilli lider Heydər Əliyevin anadan olmasının 99 illiyi münasibəti ilə paylaşım eləyib. Paylaşımda deyilir, Heydər Əliyevin nurlu, xoş xatirəsi qəlbimizdə daim yaşayacaqdır. Xatirimizdədir, sevgi ilə anırıq. Ümumili lider Heydər Əliyevin anadan olmasının 99 illiyi münasibətlə dövlət və hökumət rəsmiləri Ulu Öndərin məzarını ziyarət edərək ehtiramlarını bildiriblər. Azərbaycan tarixinin bütöv bir dövrü Ulu Öndər Heydər Əliyevin adı ilə bağlıdır. Ümummilli liderin mənalı ömrünün əsas qayəsi vətənə, xalqa məhəbbətdir. O, Azərbaycan salnaməsində təkrar olunmaz rəhbər, qüdrətli dövlət başçısı, fədakar insan kimi qalıb.
Çünki o Azərbaycanı dünyaya tanıdıb, dünyanı Azərbaycana gətirib. O Azərbaycanı qorumaq üçün yaşayıb, Azərbaycanı yaşatmaq üçün qurub yaradıb. Heydər Əliyevin parlaq duhası onu Azərbaycan xalqının ümummilli liderinə, üstəlik dünya siyasətinin nəhənglərindən birinə çevirib. Odur ki, Azərbaycan xalqı bu böyük evladıyla haqlı olaraq da öyünür. Meydana silahsız gələn bu insan qüdrətli Azərbaycan ordusu yaratdı. Cəbhədə atəşkəsə nail oldu. İqtisadiyyatı dirşətdi. Ölkəmizdə böyük neft erasının əsasını qoydu. Azərbaycanın müasir tarixində misilsiz işlərə imza atdı. Heydər Əliyev dövrü Azərbaycan tarixinin, mədəniyyətinin, elminin, təhsilinin qızıl dövrünə çevrildi. Türk dünyasının bu böyük oğlu güclü dövlətçilik məktəbi də yaratdı. Heydər Əliyev ən mürəkkəb, ziddiyyətli tarixi proseslərin gərdişindən bacarıqla baş çıxaran, ən çətin vəziyyətlərdə belə təmkinini itirməyən və dünyadakı geosiyasi dəyişiklikləri realistcəsinə qiymətləndirib mənsub olduğu xalqın, ölkəsinin çıxarlarını pragmatik ağılla və təcrübəsi ilə dəqiqliyi ilə hesablayan bir lider idi. Azərbaycanın müstəqillik yolu çox çətin sınaqlardan keçdi. Ötən əsrin 90-cı illərinin əvvəlində Azərbaycanda müstəqillik dayaqları o qədər də möhkəm deyildi. Ölkədə baş verən sosial-iqtisadi böhran, vətəndaş qarşıdurması, Azərbaycanın xarici kəşfiyyat orqanlarının bir növ fəaliyyət poligonuna çevrilməsi müstəqilliyi təhlükə qarşısında qoydu. Xarici siyasətdə buraxılan səhvlər isə Azərbaycanın beynəlxalq münasibətlər sisteminə qatılmasına mənfi təsir göstərdi. Digər tərəfdən ermənilərin əzəli Azərbaycan torpağı olan Qarabağa qarşı əsassız iddiaları ölkəni çox çətin vəziyyətə saldı. Azərbaycan istehsal potensialının 3-də 2-sini itirdi. Ümumi daxili məhsul azaldı. Xarici ticarət dövriyyəsi aşağı düşdü. Ölkə iqtisadiyyatına 1 manat da olsun investisiya qoyulmadı. Ümitsizləşən xalq öz nicatını xilaskar oğlu Heydər Əliyevi hakimiyyətə dəvət etməkdə gördü. Ulu öndər Heydər Əliyevin yenidən rəhbərliyə gəlməsi Azərbaycana nəfəs verdi. Ölkəmizin beynəlxalq münasibətlər sistemində iştirakı təmin olundu. Azərbaycanın xarici aləm üçün kəsb etdiyi maraqlar dairəsi, geosiyasi və iqtisadi əhəmiyyəti müəyyən edildi. 1994-cü ilin mayında atəşkəsə nail olunması ilə sabitləşən Azərbaycanda inkişaf və tərəqqi dövrü başladı. Heydər Əliyev Azərbaycan dövlətçiliyini iflasdan, Azərbaycan xalqını fəlakətlərdən xilas etdi. Azərbaycan dövlətinin dayaqlarını möhkəmlətdi. Onu xain əllərdən, çevriliş, qiyam cəhdlərindən xilas edərək dirçəliş və inkişafa doğru yönətdi. Azərbaycan xalqında özünə inam hissini bərpa etdi. Sabitlik və firavanlığa təminat yaratdı. Heydər Əliyev fəaliyyəti və əməlləri ilə bütöv bir siyasət məktəbinin qurucusu oldu. Hər bir Azərbaycanlı, ümummilli liderdə rasionalizm və müdrüklük, qətiyyət, siyasi uzaqgörənlik, realizm və novatorluq kimi bütün zəruri keyfiyyətləri görürdü. Ümummilli lider Heydər Əliyev istər Sovet dönəmində, istərsə də müstəqillik illərində qüdrətli zəkası, böyük müdrikliyi və uzaqgörənliyi ilə Azərbaycanı dünya məmləkətləri sırasında layiqli yerə çıxarıb. O dünyanın ən nüfuzlu siyasətçilərindən biri idi. Elə bu səbəbdən də dünyanın ən mötəbər siyasi dairələrində Heydər Əliyevin varlığı ehtiram ünvanına çevrilir. O, əsl rəhbər kimi məhz Azərbaycan həqiqətlərini qətiyyətlə bütün dünyaya tanıtdı. Azərbaycan yalnız Heydər Əliyevin hakimiyyətə qayıdışından sonra özünün geosiyasi imkanlarını gerçəkləşdirdi. Azərbaycanın müstəqilliyinin dönməzliyinə nail olmaq, onu tədricən ənənəvi siyasi təsir dairəsindən çıxarmaq, tarixən formalaşmış xarici iqtisadi, siyasi və mədəni əlaqələrdən müstəqillik mənafeyləri üçün səmərəli istifadə etmək kimi mühüm vəzifələrin öhdəsindən uğurla gələn Ulu Öndər Heydər Əliyev şərqlə qərb arasındakı münasibətlər sistemində ölkəmizin özünə məxsus yer tutmasına nail oldu. Ümummilli lider Heydər Əliyevin hakimiyyətə qayıtması ilə bütün sahələrdə olduğu kimi ölkənin iqtisadi həyatında da əhəmiyyətli dəyişikliklər baş verdi. Ölkənin iqtisadi yüksəlişi üçün təcili tədbirlər görməyə başlayan ümummilli liderin rəhbərliyi ilə çox qısa müddət ərzində ölkədə bazar iqtisadiyyatının formalaşması məqsədilə qanunvericilik bazası yaradıldı. Məqsədyönlü dövlət proqramları qəbul olundu. İnstitusional islahatlar aparıldı. Mülkiyyət münasibətlərinə köklü dəyişikliklər edilməsi üçün müvafiq addımlar atıldı.
Ümumili lider Heydər Əliyev Azərbaycana rəhbərlik etdiyi 1969-1982-ci illərdə ölkə iqtisadiyyatının dirçəldilməsi və sürətli inkişafı üçün çox iş görüldü. 1969-cu ilin iyul plenumunda Heydər Əliyevin Azərbaycana rəhbər seçilməsi çağdaş tariximizdə ölkəmizin sürətli və uzunmüddətli inkişafının əsasını qoydu. Əbəs yerə deyil ki, Azərbaycan Respublikasının inkişaf tarixində 70-80-ci illər dönüş illəri hesab olunur. Bu isə məhz ümumili lider Heydər Əliyevin rəhbərliyi altında əsaslı quruculuq işlərinin, kənd təsərrüfatının və sənayenin inkişafının sürətləndirilməsi idi. Həmin dövrlərdə əhalinin hər nəfərinə düşən milli gəlir 2 dəfə, sənaye istehsalı isə 3 dəfə artdı. Respublikada 250-dən artıq mühüm müəssisə, yeni sexlər mütərəqqi texnologiya əsasında tikilib istifadəyə verildi. 1969-cu ildə milli liderin Azərbaycanda hakimiyyətə gəlməsi Azərbaycanın keçmiş SSR Respublikalar arasında iqtisadi baxımdan daha önə çıxmasına imkan yaratdı. Azərbaycan keçmiş SSR Respublikalar arasında həm sərmayənin cəlb edilməsi, həm yeni məsələnin yaradılması, eləcə də məhsul istehsalının formalaşması baxımdan öndə olan respublikalardan birinə çevrildi. 1991-1995-ci illər Azərbaycan iqtisadiyyatının iqtisadi xaos və tənəzzül dövrü kimi səciyyələnir. Yeni müstəqillik qazanmış ölkədə gedən müharibə büdcəni zəiflətməklə yanaşı yeni müxtəlif iqtisadi problemlər də yaradırdı. Baş alıb gedən pərakəndəlik və özbaşınalığın qarşısının alınması üçün ölkəyə güclü rəhbər lazım idi. Xalq isə artıq seçimini etmişdi. Beləliklə, 1993-cü il 3 oktyabrda xalqın tələbi və istəyi nəticəsində Heydər Əliyev yenidən hakim gətirildi və Azərbaycan Respublikasının prezidenti oldu. Ölkənin çətin vəziyyətini görən dahi siyasətçi Heydər Əliyev deyirdi ki, Azərbaycanın qüdrətli dövlətə çevrilməsi üçün sosial-iqtisadi problemlər mütləq həllini tapmalıdır. Elə məhz buna görə də Heydər Əliyev iqtisadi inkişafdakı geriliyi tez zamanda aradan qaldırmağı, ölkə iqtisadiyyatını inkişaf etdirməyi başlıca hədəf seçdi. Özünün də dediyi kimi, iqtisadiyyatı güclü olan dövlət hər şeyə qadirdir. 94-cü ildən başlayaraq pensiyalar 1 manatdan 20 manata qədər artdı. Yəni 94-cü ildə pensiya 1 manat idi, 2003-cü ildə 20 manat oldu. Əmək haqqı, orta əmək haqqı 5.1 dəfə artdı. Ümumi daxili məhsul 95% artdı. 94-2003-cü illər ərzində əhalinin pul gəlirləri artdı. Və ölkəmizin valyuta ehtiyatları 85 dəfə artdı. Ümummilli liderin Neft Azərbaycanın milli sərvətidir devizi ilə iri neft şirkətləri Azərbaycana dəvət edildi. Qısa vaxt ərzində yeni neft strategiyası işlənib hazırlandı. Heydər Əliyevin sərəncamı ilə Azəri Çıraq günəşli yataqlarının işlənməsi üzrə xarici şirkətlərlə danışıqlara başlanıldı. 1994-cü ilin sentyabrın 20-sində Azəri Çıraq günəşli yataqlarının işlənməsi üzrə dünyanın 7 ölkəsinin 11 məşhur neft şirkəti ilə məhsulun pay bölgüsü sazişi, əsrin müqaviləsi imzalandı. Ulu Öndərin müəllifi olduğu neft strategiyası bugün müstəqil dövlət kimi Azərbaycanın öz milli sərvətinin sahibi olmasının, iqtisadiyyatımızın dünya iqtisadiyyatına inteqrasiya etməsi, ölkəmizin 90-cı illərin əvvəlində başlamış siyasi, iqtisadi və sosial böhranlardan çıxaraq dirçəlməsinin və ən əsası bugün yüksək inkişaf etmiş möhkəm, demokratik Azərbaycan dövlətinin yaranmasının rəmzidir. Aytan Abdulova, Rövşən Əliyev, AzTV Xəbər. Və bugün... Bugün Şuşa şəhəri azaddır və Ulu Öndərin ruhu şaddır. 44 günlük vətən müharibəsində qazanılan qələbə ilə onun vəsiyyətini Prezident Ali Baş Komandan İlham Əliyev yerinə yetirdi. Bu fikirləri jurnalistlərə açıqlamasında Prezidentin köməkçisi, Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev səsləndirib. Ulu Öndərin ruhu da şaddır ki, məhz o bugünü görmək istəyirdi və bugünü vəsiyyət etmişdi və müvəffər Ali Başkomandan tərəfindən də Şuşa şəhəri, torpaqlarımız işğaldan azad olundu. Bugün Azərbaycan xalqının üzü gülür. Əvvəllər, məsələn, 8 may tarixini ermənilər dağlarda toy adlı əməliyyatın növbəti yubileyini qeyd edərək, böyük bir sevinçlə qeyd edirdilər və indi isə onların, belə deyək, dırnaq arası kədərlərini də biz görürük. Və bu işğal olunmuş torpaq idi və işğaldan azad olunmalıdır və Şuşanın azad olunması sevincini bugün Azərbaycan xalqı qeyd edir və Şuşada mötəbər tədbirlər keçirilir və hər bir Azərbaycan vətəndaşı da bundan sevinir.
Azərbaycan tərəfi hələ fevral ayında Ermənistana sülh müqaviləsinin təməl prinsiplərini təqdim edib. Ermənistan isə həmin baza prinsiplərində onlar üçün qəbul edilməz heç nəyin olmadığını bildiriblər. Bunu Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov jurnalistlərə açıqlamasında deyib. Son zamanlar Ermənistan tərəfindən Azərbaycan tərəfinin 5 təklifinə 6 təklifin verilməsi barədə xəbərlər yayılmışdı. Ancaq maraqlı məqam ondan ibarətdir ki, böyük ehtimalla hər kəs Ermənistan tərəfinin qeyd etdiyi həmin o sənədi görüb. Çünki Ermənistan tərəfi də həmin o sənədi açıq etmişdir. Sadəcə olaraq sənədə baxarkən oradan görsənir ki, bu təkliflər adlandıra bilməz və həmin sənə təqdim olunan zamanda Ermənistan tərəfi ona heç bir təklif formasına deyil. Azərbaycan tərəfindən təqdim olunan təkliflərə Ermənistan tərəfinin reaksiyası kimi bildirmişdilər. İşğaldan azad olunan ərazilərimizdəki mədəni tarixi abidələrin bərpası məqsədi ilə monitorinqlər davam edir. Prosesə xarici mütəxəssislər də cəlb olunub. Bu barədə Mədəniyyət Naziri Anar Kərimov məlumat verib. Monitoringi davam etdiririk. Monitoringin nəticələrinə uyğun olaraq da bərpa strategiyası hazırlanacaq. Orada həm bərpa, həm konservasiya işləri aparılacaq. Yəni, bu çox önəmli, çox vacib bir proses olduğu üçün bu işdə deməli olaraq yəni biz hər tərəfli öyrənməliyik abidələr haqqında məlumatı və beynəlxalq deməli, təcrübəli də mütəxəssislər cəlb edib bərpa işlərini davam etdiririk. Həkimlərin maaşlarının artımı nəzərdə tutulur. Bununla bağlı xüsusi mexanizmlər hazırlanacaq. Bunu jurnalistlərə açıqlamasına Səhiyyə Naziri Teymur Musayev deyib. Nazir regionlarda kadr ehtiyatlarının təşkili ilə bağlı dövlət proqramından da danışıb. Səhiyyə Nazirliyi icbari tibbi sığorta üzrə dövlət agentliyi ilə birgə ümumiyyətcə Azərbaycan regionlarında həkimlər, nəinki həkim ümumiyyətcə tibb işçilərin çatışmamazlığı ilə bağlı xüsusi bir proqram hazırlayır. Bu proqram çərçivəsində müəyyən mexanizmlər işlənib təklif olunacaq ki, bizim nəinki gənc, hətta peşəkar və artıq təcrübəsi olan həkimlərimiz üzlərini regionlara tutub xalqımıza orada xidmət göstərsin. Bugündən Heydər Əliyev Fondunun, Mədəniyyət Nazirliyinin və Azərbaycan Televiziyasının təşkilatçılığı ilə keçirilən 8-ci Muğam Televiziya müsabiqəsi başlayır. Müsabiqənin keçiriləcəyi əsas məkan Beynəlxalq Muğam Mərkəzidir. Və elə indi biz Beynəlxalq Muğam Mərkəzinə bağlanırıq. Əməkdaşımız Nuray Mustafa müsabiqə ilə bağlı məlumatları bizə çatdıracaq. Hər vaxtınız xeyir olsun Nuray. Müsabiqənin ilk gününə hazırlıqlar necə gedir? Eşidirik sizi. Salam, hər vaxtınız xeyir olsun. Bəli, bugündən 8-ci televiziya muğam müsabiqəsi artıq başlayır. Öz həyəcanı ilə, öz marağı ilə artıq sayılı dəqiqələr qalıb. Qeyd etdiyimiz kimi, pandemiya səbəbindən muğam müsabiqəsi keçirilə bilmirdi və belə deyək, bir neçə illik fasilədən sonra artıq 8-ci dəfə möhtəşəm yarış müsabiqə başlayır. Olduqca həyəcanlı dəqiqələrdə çox qısa bir müddət qalıb qeyd etdiyimiz kimi və bu artıq son tamamlama işləri gedir ki, artıq müsabiqə başlasın. Daha ətraflı məlumatı, bu həyəcana daha ətraflı şəkildə öz təsiratlarını öyrənmək üçün müsahibim var yanımda, Təyyar Bayramov yanımdadır. Elə özündən öyrənci Təyyar müəllim, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir olsun. Siz dediyiniz kimi doğrudan da bugün çox özəl bir gündür bizim üçün. Artıq bir neçə il fasilədən sonra 8-ci muğam müsabiqəsi bugün başlayır. Təbii ki, bu bizim üçün çox sevindiricidir. Mən də birinci muğam müsabiqəsinin iştirakçısı olmuşam, qalib olmuşam və muğam müsabiqəsinin o həyəcanı hər bu müsabiqə başlayınca mən hiss edirəm o tələbələrimin yerinə. Təbii ki, muğam müsabiqəsi çox böyük bir məktəbdir. Çox ustadlar qarşısında çıxış eləmək, o muğamları mükəmməl şəkildə həm ustadlara göstərmək, həm tamaşaçılara göstərmək təbii ki, bu bir hünər tələb eləyir. Mən bu yolda bütün iştirakçıları uğurlar arzu edirəm. İnşallah düşünürəm ki, hansı ki bu 7 muğam müsabiqəsində Azərbaycan muğam sənəti üçün, milli musiqimiz üçün çox ifaçılar bu muğam müsabiqəsindən xalqa tanınıb. Artıq Azərbaycanımızı dünyanın bütün ölkələrində
məhz bu müsabiqədən xalqa tanınmış ifaçılar təbliğ eləyir, musiqimizi təmsil eləyir. Bu doğrudan da çox sevindirici bir haldır ki, dövlətimizin şəxsən Heydər Əliyev fondunun bu muğam sənətinə, milli musiqimizə yönətdiyi bu siyasətin məntiqi nəticəsidir ki, bəli, artıq muğamımıza da axın çox, istər kiçik yaşlılar, istər böyük yaşlı uşaqlar axın çoxdur və bu müsabiqədə bir özəlliyi var ki, əvvəlki müsabiqələrdə bir kiçik yaşlı uşaq düşürdüsə, artıq bu müsabiqədə 10 kiçik yaşlı uşaq var. İnşallah hamısına uğurlar arz edirəm. Əgər mən bugün Cənab Prezident tərəfindən təltif olunan incəsənət xadimlərindən birisi Cənab Prezidentin sərəncamına təltif olunanlar sırasındasınız. Qısa olaraq öz hisslərinizi, təsirratlarınızı eşitmək istəyirəm. Təbii ki, çox sevincliyəm. Cənab Prezidentimizə təşəkkürümü bildirirəm. Məni və mənim kimi bir çox musiqi ifaçıları, digər yəni musiqiyə aid olan, incəsənətə aid olan bir çox bizim ifaçılarımızı, insanlarımızı, aktyorlarımızı, rejissorlarımızı təltif edib mükafatla. Bu bizim üçün böyük bir stimuldur, böyük bir qiymətdir. Və bunun üçün təşəkkürümü bildirəm. Həm öz adımdan, həm o digər layiq görülmüş insanlar adından və hamısını da təbrik edirəm bu uğur münasibəti ilə. Təşəkkür edirik, bir daha təbrik edirik. Bəli, qeyd etdiyimiz kimi Muğam televiziya müsabiqəsi öz həyəcanı ilə artıq başlamaqdadır. Hələlik bizim indiyə bu saata çatdırmaq istədiyimiz informasiyalar bunlar idi. Buradan maraqlı bir reportaj növbəti buraxılışımıza, növbəti gün tamaşaçılarımızı gözləyir. Hələlik isə çatdırmaq istədiklərimiz bunlar idi. Buyurun, söz yenidən sizdədir. Təşəkkür edirik Nuray və 8-ci Muğam televiziya müsabiqəsinin bütün iştirakçılarına və yaradıcı heyətinə uğurlar arzulayırıq. Sizə də təşəkkür edirik, hörmətli dəyərli izləyicilərimiz. Xəbərləri təqdim etdik. Görüşmək ümidi ilə.